Gürcüstanda koronavirusa qarşı peyvəndin gecikməsi ilə bağlı ciddi narazılıqlar var. Əslində, COVAX proqramı çərçivəsində fevralda gətirilməsi nəzərdə tutulan vaksin hələ də müxtəlif səbəblərdən ölkə sərhədini keçə bilməyib. Fevral ayının ortalarında peyvəndin ilk dozalarının ölkəyə çatdırılması planlaşdırıldığı zaman COVAX Gürcüstan tərəfinə bildirdi ki, Pfizer peyvəndinin istehsalçısı əlavə maliyyə öhdəliyi tələb edir, hansı ki bunun ölkənin texniki hazırlığı ilə heç bir əlaqəsi yoxdur. Gürcüstan Səhiyyə Nazirliyi bildirir ki, belə iddialar öhdəliyin yerinə yetirilməməsi üçün bəhanədən başqa bir şey deyil. Səhiyyə Nazirliyi COVAX platformu formasını əsassız iddialara görə və vaksini gecikdirdiyi üçün məhkəməyə verəcəyini də istisna etmir. Qeyd edək ki, COVAX COVID-19 peyvəndlərinin mərkəzləşdirilmiş şəkildə satın alınması və paylanması üçün yaradılan platformadır. Yəni, məqsəd əslində kasıb ölkələrin də vaksin ala bilməsi, preparatın bərabər paylanmasını təmin etməkdir. Peyvənd tədarükünün fevral ayının sonunda başlanacağı və birinci mərhələdə 145 ölkəyə çatdırılacağı deyilsə də, hələ ki, proqramdan yararlanan yeganə ölkə Qana olub. Bu isə onu göstərir ki, COVAX təşəbbüsü üzv ölkələrin vaxtında vaksinlərlə təmin olunmasına, vaksinlərin ölkələr arasında ədalətli şəkildə bölüşdürülməsinə götürdüyü öhdəliyi yerinə yetirə bilmir. Azərbaycanın məsələyə çox həssas yanaşdığı məlumdur. Prezident İlham Əliyev dəfələrlə problemə münasibətini bildirib. Fevralın 26-sında yerli və beynəlxalq media nümayəndələri üçün keçirdiyi mətbuat konfransında da dövlət başçısı vaksinlərin ölkələr arasında düzgün bölüşdürülməməsi məsələsinə bir daha toxunub. Görürük ki, hətta müttəfiqlər arasında da ciddi problemlər yaranır. Kimin neçə vaksindən istifadə etməsini və kimin kimə nəyi yarımçıq verməsini hesablamağa başlayırlar. Ona görə bu vəziyyət bir daha göstərir ki, həmrəyliyi barədə bu bəlaya qarşı, birgə mübarizə barədə bütün bəyanatlara baxmayaraq, praktikada tamamilə əks vəziyyət görürük. Məsələn, bəzi ölkələr onlara lazım olandan 3-4 dəfə çox vaksin alıblar. Misal üçün Kanada. Mən bu barədə demişəm. Belə çıxır ki, kiməsə çatmayacaq. Amma bu onlara maraqlı deyil. Onlar sözdə bərabərlik, insan haqları, demokratiya tərəfdarları kimi çıxış edir. Praktikada isə milyonlarla insanın, yoxsul ölkələrdə yaşayan və buna imkan olmayan insanların hüquqlarını tapdalayırlar. Они на словах выступают за равенство, за права человека, за демократию, а на практике ущемляют права миллионов людей, всех людей, которые живут в бедных странах и которые не могут себе позволить. Hətta bu insanların imkanları olsa belə, sadəcə onlar üçün əl çatan deyil. Sizə açıq deməliyəm. Əgər biz bütün istehsalçılarla saziş bağlamasaydıq, bunu etmişik. Bugün biz də vaksinsiz qalardıq. Biz AstraZeneca vaksinini çoxdan almalıydık, almamışıq. Artıq bir neçə aydır ki almamışıq. Sputnik vaksinini də almamışıq. COVAX təşəbbüsü üzrə Pfizer və Moderna peyvəndlərini almalıydık, almamışıq. Ekspertlərin fikrincə, bu işdə ortaya çıxan problemlər birbaşa COVAX layihəsinin təşəbbüskarlarının səriştəsizliyi ilə bağlıdır. Layihə çərçivəsində vaksinlərin ədalətlilik prinsipi ilə bölünəcəyi vəd olunsa da bu əməldə görünmür. Digər problem isə ondan ibarətdir ki, istehsalçı şirkətlər kommersiya maraqlarını üstün tutur, varlı ölkələrə lazım olandan daha çox vaksin göndərir. Məsələn, dünya əhalisinin cəmi 14%-in yaşadığı inkişaf etmiş ölkələr bugünə qədər dünya vaksinlərinin 53%-ni sifariş edib. Nəticədə COVAX layihəsi çərçivəsində digər ölkələrə paylanmalı olan vaksin dozalarının sayı xeyli azalır və gecikmələr yaranır. Vaksinlərin bir neçə ölkənin əlində cəmləşməsi və digər ölkələrin vaksinsiz qalması isə pandemiya ilə mübarizəyə mənfi təsir göstərir.